Salam, vaxtınız xeyir olsun. Real Kiber efirdədir. Real Kiberin bu gün əsas mövzusu rəqəmsal ekosistemdə kiber risklərdir. Ümumdə kiber risklər hansı anlama gəlir və kiber risklərdən qorunmaq üçün nələr etməliyik? Təfərrüatları müzakirə edəcəyik. Studiyamızın qonağı Rüstəm Rüstəmdir. Rüstəmə, hər vaxtınız xeyir olsun. Hoş gəltdik. Xoş gəlmisiz. Rüstəmə məlim ilk olaraq istərdim izləyicilərimizə rəqəmsal ekomüiddə risklərla bağlı qısa bir araş təqdim eləyək ki, ümumtə bu risklər nə olan bir şeydir. İlk öncə qeyd etmək istəyirəm ki, kiberrisklər dedikdə ilk öncə biz informasiya və informasiya sistemlərinin anlayışını verməyimiz lazımdır. İnformasiya dedikdə gündəlik olaraq istifadə etdiyimiz məsələn məlumatlar, əgər bizim üçün dəyər daşıyırsa, artıq bu informasiyə çevrilir. İnformasiyanın qorunması dedikdə biz Nəzərə tuturuq ki, informasiya yalnız səlahiyyətli şəxs tərəfindən istifadə oluna bilər, yalnız səlahiyyətli şəxs tərəfindən informasiya dəyişdirilə bilər və istifadəçi daim informasiyaya əl çatan olmalıdır. Məsəl üçün bunu deyə bilərik ki, məsəl üçün səlahiyyətli girişlər olur informasiya üçün, misal deyək biz buna. Mən internet bankinqə məcridirəm. İnternet bankinqindən istifadə üçün yalnız mən giriş eləyə bilərəm. Mən öz məlumatlarımı dəyişə bilərəm və mən hər an e, internet bankinqinə giriş etdiyim zaman, misal üçün, o əl çatan olmalıdır mənim üçün. Sistemdə dayanıma olmamalıdır. Bütün bunların fonunda biz kiber risk qaranlaşdır danış danışacağıq. Deməli kiber risklər əsasən baş verir informasiyanın saxlandığı, ötürüldüyü informasiya sistemlərində. İnformasiya sistemlərinə hər hansı bir qanunsuz cəhət artıq kiber risk anlayışını yaradır və kiber risklər dedikdə müştərinin informasiyasının dəyişdirilməsi, oğurlanması və ya da müştəriyə həmin informasiyanın əl çatanlığının aradan qaldırılması nəzərdə tutulur. Məsələn biz görə bilirik ki, bir çox saytlara girişlər bəzən girişlər məhdudlaşır. Artıq informasiya orada müştəriyə çata bilmir. Bu kiber risktir, məsələn. Və ya da ki, bizim hər hansı bir informasiyamız müəyyən bir yerdən götürülür, bizim səlahiyyətimiz olmadan o informasiyalar oradan oğurlanır. Artıq bu bir kiber risk anlayışıdır. Ümumilikdə Yəqin ki, bu izləyicilərim üçün də maraqlı olacaq. Azərbaycanın mövcud durumu nə yerdədir? Mövcud vəziyyət nə yerdədir? Kiberrikslərin qarşısını alınması istiqamətində hansı addımlar atırıq biz? Ə, ölkəmizdə bir ümumi vəziyyətə gətirsək, ölkəmiz ə, dünya rəqəmsal mühitünün bir ayrılmaz tərkib hissəsidir. Dünyada artıq biz rəqəmsallaşmanın, diqqtallaşmanın biz görürük. Xüsusilə bu dövlət sahəsində olsun, istərsə özəl sahələrdə biz bunu görə bilərik. Rəqəmsallaşma müştəriyə bir rahatlıq yaradırsa, siz günün istənilən saatında evinizdən öz internet provayderinizə istifadə etməklə, öz mobile deviceinizlə istifadə etməklə və ya da internet xidmətlərindən istifadə etməklə laptopunuz vasitəsilə istənilən ən informasiyanı əldə edə bilərsiniz, istənilən bir elektron hökumətin hər hansı bir portalından istifadə edə bilərsiniz. Günün istənilən anında biz bunu həyata keçirə bilərsiz. Və bütün bu rəqəmsallaşmanın fonunda ölkədə rəqəmsallaşmanın fonunda bir risklər də yaradır. Yəni bizim üçün sistemlər nə qədər əl çatandırsa, artıq kiber təhdidlər də burada artır və dələduzlar da bizim bu sistemlərimizə giriş imkanı əldə edə bilərlər. Məsələn siz və tutaq ki, hər hansı bir xidmətdən istifadə eləmək istəyirsinizsə, elektron xidmətdən. Siz dünyanın istənilən ölkəsindən öz e, şəxsi e, laptopunuz və yaxud da mobil telefonunuz vasitəsilə xidmət ala bilirsizsə, eyni zamanda digər dərədüzələr də bunun üçün əl çatan olur. Yəni bu baxımdan artıq rəqəmsallaşmanın artması fonunda biz rəqəmsal tərəduzluq halları, kiber risklərin də artımını müşahidə edirik. Əvvəllər necə baş verirdi? Əvvəl biz ənənəvi xidmətlərdən istifadə edirdik, hər hansı bir təşkilata gedirdik, orada bizi mühafizəçi qarşılayırdı, bizdən sənədimizi istəyirdi və artıq biz daxil olurduq. Daxil olduqdan sonra biz hər hansı bir xidmətdən istifadə edirdik. Artıq rəqəmsal mühitdə bu belə baş vermir. Artıq siz bir sistemə giriş etdikdə siz günün 24/7 rejimində Siz, siz bu sistemə daxil ola bilirdiniz, amma ənənəvi xidmətlərdə biz bunu görə bilmirdik. Adətən təşkilatlar 9-dan 6-ya çalışırdı. Gecələr siz o sistemə giriş eləyə bilmirdiniz, məlumat ala bilmirdiniz, xidmətdən yararlana bilmirdiniz. Amma rəqəmsalla mövədə bu dəyişdi. Məkan anlayışı dəyişdi, zaman anlayışı dəyişdi və siz istənilən an sistemə giriş əldə etmək hüququ yaranır sizdə. Və nəzərə alsaq ki, məsələn, əvvəl ölkədə hər hansı bir xidmətdən istifadə yalnız ölkə daxilində baş verirdisə, artıq bu ölkə xaricinindən də bura girişlər ə mümkün olar. Siz təsvir eləyin ki, ölkədə baş verən hər hansı bir xidmət, bir xidmət, istər elektron dövlət xidməti olsun, istər kommersiya təşkilatlarının verdiyi xidmətlər olsun, istər Elektron satışla bağlı xidmətlər olsun biz burada artımı görürük. Ora istənilən ölkədən biz ora giriş imkanlarının aç açırıq paralelində. Təsəvvür edin ki, biz sistemlərimiz o qədər güclü qormalıyıq ki, dünyanın istənilən yerində olan dələduz xakirləri ora girişi məhdudlaşsın. Əvvəl məsələn ölkə biz miqyasında məhdudlaşırdıq. Ancaq bizim üçün istifadəçi ölkə vətəndaşı idi, ölkədə olan hər hansı bir şəxs idi. Artıq zaman-məkan anlayışı genişləndiyinə biz sistemlərimizin təhlükəsinin o qədər yüksək qurmalıyıq ki, Dünyada baş verən təhdidlərin fonunda bizim bu sistemlərimiz qornaqlı hala gəlsin. Bununla bağlı olaraq ölkədə, xüsusilə dövlət qurumlarında, xüsusilə kommersiya təşkilatlarında, xüsusilə də banklarda kibertəhlükəsizliklə bağlı xüsusi işlər görülür. İstər sistemlərin əl çatandırlığı baxımından antididoss qorunmalar mexanizmi işə düşüb ki, təşkilatlar qorunur. Yəni antididoss deyildikdə biz o nəzəri tuturuq ki, sistem əl çatandır olsun. Yəni sistemə biz mən giriş elədikdə, sistem əl çatandır olsun, mən sistemə giriş imkanım olsun. Məsələn bəzən görürük biz sayta giriş eləyirik. O sayt açılmır. Arxa fonda sayta çoxlu sayda sorğular olduğuna görə artıq sayt dayanan bir hala gəlir bu baxımdan ölkədə məsələn bunla bağlı böyük işlər görülüb ki, ölkə saytlarının qorunması ilə bağlı, sistemlər daim əlçatan olması ilə bağlı, ölkədə e, provayderlərin, internet servis provayderlərinin antidoz qorunma ilə bağlı xüsusi mexanizmləri var. E, sonra təşkilatlara biz baxsaq, xüsusilə dövlət həmçə özəl qurumlara baxsaq, biz onda görə bilərik ki, onlar informasiya təhlükəsizliyi, kibertəhlükəsizlik, kibert risklərin qarşısını almaq üçün xüsusi texniki vasitələrdən istifadə edirlər. Ümumiyyətlə kibertəhlükəsizlik, kiberrisklərin aradan qaldırılması, onun minimalaşdırılması ilə bağlı 3 əsas tədbirlər planı həyata keçirilir. Hansı ki, bu kibertərzin strategiyasından bir tərkib hissəsidir. Burada xüsusi texnikadan texnoloji vasitələrdən istifadə, düzgün kadr ehtiyatı, hansı ki o texnologiya ilə işləyəcək, istifadəçilərin müərrəfləndirilməsi, nəticə etibarı ilə istifadəçi ə, o sistemə daxil olur, onun müəyyən müərrəflənməsi baş verməlidir. Tuşaq gedirəm, mən sistemə ə, deyirəm ki, sistemə giriş üçün xüsusi bir paroldan istifadə edin və xüsusi sözlərdən istifadə eləməyin, təvəllüd düzü istifadə etməyin, adınızı istifadə etməyin. Biz bu istifadəçiyə bu məlumatı veririk, amma istifadəçi bunu fonunda gəlib asan bir özü üçün şifrə istifadə etsə və yaxud da o şifrəsi. Mən bəzən biz görürük ki, kart məminin arxasına öz pin kodunu yazır, müştəri yazır. Amma bu məsələn yol verilməzdir. Nəticədə bu müştəri özü aparır, istifadəçi öz informasiyasını aparır, belə bədniyyətli insanlara təqdim eləyir. Və yaxud da ki, biz görürük ki, bəzən insanlar öz laptoplarında, öz kompüterlərində ə parollarını öz desktoplarında açıq şəkildə saxlayırlar. Doğru bildiyi yanlışlardan istifadə. Bəli, bəli, bəli. Bu baxımdan biz kibər elə bir risklərə özümüz şərait yaratmış olaraq. Yəni bu baxımdan maariflənmə də çox orada əhəmiyyətlidir. Bəli, biz maariflənmə hissəsinə gələcəyik, bəli. amma siz çox maraqlı nüanslara toxunursunuz. Amma nəzərə alsaq ki, bu günləri kibər təhdidlər dünya fonunda da artıq qlobal bir miqyasa çevilib və təhlükələrlə bağlı müxtəlif trendlər də mövcuddur. Məmnənsərdim. Keçidi bu istiqamətə eləyək. Daha sonra maarifləndirmə ilə bağlı detallı danışacağıq. Bəli, bəli. E cyber təhdidlərlə, cyber risklərin bir trendinə baxsaq görə bilərik ki, bu ümumiyyətlə dünyada ə risklərlə bağlı sığorta şirkətləri həmişə bir məlumat paylaşırlar. Dünyada təbii. hansı risklər var? Ümumiyyətlə biz əgər 2022-ci ilə qədər biz dövrə biz baxsaq görərik ki, 2021 və 2020 əvvəlki dövrlərdə təbii fəlakətlər, tsunami-lər, qaçırğalar daha çox risk olaraq birinci yerdə dayanırdısa, artıq 2022-ci ilin statistikasına biz baxsaq, sığorta şirkətlərinin statistikasına baxsaq görərik ki, kiber risklər, məlumatların oğurlanması, kiber hücumlar artıq birinci yerə çıxdı. Bununla bağlı artıq rəsmi şəkildə sığorta şirkətləri sığorta obyektlərindən bu məlumatı ötürürlər. Artıq kibər risklər təbii fəlakətlərdən də yüksək bir riskə qalxdı. Bunun arxasında dayanacaq səbəblər rəqəmsallaşma ilə bağlıdır. Dünyada rəqəmsallaşma artır, dövlətlər rəqəmsallaşır, elektron dövlət inkişaf eləyir, kommersiya təşkilatlar rəqəmsallaşır. Biz bu gün baxsaq görə, görə bilərik ki, elektron dövrliyə də nə qədər satışlar ənənəvi satışdan elektron dövrliyə keçdi. Artıq ə, daşınma şirkətlərinin sayı artdı. Artıq hətta elektron pullar belə məsələdir. Elektron məcədə. pullar bəri yaranmağa başladı. Bütün bunların fonunda artıq e, e, dərəducuların da motivasiyası artdı. Təbii. Yəni onların motivasiyası burada nədir? Onlar bu sistemlərə giriş əldə etməklər, maliyyə əldə edirlər. Siz dediniz ki, artıq hələ rəqəmsallaşdı, elektronlaşdı. Biz blockchain texnologiyasını görürük. Məsələn, sistemlərə o giriş həm e, həmin o dərəzələrdə bu maliyyə bir motivasiyası içərisində yaradır ki, həmin sistemlərə mən giriş eləsəm, həmin ordan mən maliyyə əldə edə bilərəm. Məsələn, e, müştərinin haq qeyd edirəm bank kartlarını oğuruya bilərəm müştərinin hesabına giriş eldi edə bilərəm Ayrustamam gəlin e, biraz da reallığa baxsaq dünya üzərində kifayət qədər insanların ə, o kartlarına da girilir, oradan vəsaitlər də milyonlarla, bəli, bəli. hətta ə, artıq bu sayı hesabı bəlli olmayan bir miqdarlara, məbləğlərə gəlir. Bəli, və bunun fonunda artıq o sığorta şirkətləri belə deyək, kiber riskləri artıq təbii fəlakətlərin də üstünə qoydular ki, kiber risklər o dərəcədə artmağa başladı ki, artıq o təbii fəlakətləri belə, yəni bu yeni bir, artıq 2020-dən sonra trend dəyişdi ki, siber risklər, kiber risklər Aha. artıq təbii fəlakətləri də qabaqladı. Birinci motivasiyası dediyimiz kimi maliyyə mənbəyidir dəraduzlar deyir ki, mən maliyyə ald eləyəcəm. O maliyəndən istifadə eləyəcəm. Birinci motivasiya. İkinci motivasiya biz görürük ki, dövlət qurumlarının bir-birinə məsələn şeylərində bax görə bilərik biz bunu. Daha çox saytların, dövlət saytlarına hücumlar biz görə bilərik ki, son fonda da biz bunu gördük ki, artıq bir müharibənin fonunda bir tibbi müalicələr olanda artıq hücumlar kəsilmir. Belə qibit müharibət informasiya bir müharibəsinə biz e, şahid ola, ola bilərik. İkinci motivasiya odur ki, informasiyanın götürülməsi, yəni informasiya sisteminə, belə deyək, boşluqdan istifadə edib informasiya sisteminə giriş və müştərinin informasiyasını oğurlaması. Bu gün bizim, yəni bu gün biz e, informasiya sistemini hər gün istifadə edirik. Hər gün öz üzərimizə telefon gəzdiririk. Tabi. Telefon bir gün yanımızda olmasa, həyatımızın ən vacib bir komponenti yanımızda deyil deyirik. Məsələn, əvvəl biz sənədimiz e, bizdə olmayan da bəzən evə qayıtmayib onun bir kopyasını istəyib, onun informasiyanı mənə ötür deyə bilirsə, bu gün telefonumuz üstümüzdədirsə biz amma evə qayıtmaq məcburiyyətində qalırıq. Artıq telefon bizim hər şeyimizdir. Yəni biz telefondan taksi sifarişimizi eləyirik, hər hansı bir xidmətdən istifadə edirik, bankçılıq xidmətlərimizdən, kommunal ödənişlərimizi eləyirik. Artıq informasiya sistemləri, xüsusilə bu mobil daşıyıcılar həyatımızın bir ayrılmaz bir hissəsinə çöndü. Yəni bu baxımdan həmin bu mobil istifadə mobil e, avadanlıqlardan istifadədə bunun fonunda bizim informasiya təhlükəsizliyi bir riskimizi artıran bir mexanizm halına gəldi. Burada ikinci motivasiya mənbəyi informasiyadır. Müştərinin, istifadəçinin informasiyasının oğurlanması artıq həmin insana məsələn şantaj oluna bilər, həmin informasiya ondan pul istənilə bilər ondan bağlı. Yəni bu kimi fonun fonunda biz görə bilirik ki, dərəduduzların bir motivasiyası olur. Məsələn, giri bizim fayllarımızı, məlumatlarımızı şifrələyirlər. Trendə biz baxsaq, buna hansısa ransomviyataqları adlandırılan bir xüsusi şifrələyici proqram təminatlarıdır. Siz o proqram təminatını yükləyirsiz hər hansı bir saytdan və yüklədikdən sonra sizin laptopunuzda, kompüterinizdə bütün məlumatlar şifrələnir. Simpti, avtomatik, olaraq. avtomatik olaraq şifrələnir və siz görürsüz ki, bu günə qədər yazdığınız məqalələr, hazırladığınız e, sənədlər hamısı şifrələnmişdir. Hansı ki, siz buna böyük bir əmək sərf edəmsiniz və sizin beynizin məhsuludur. Və bu informasiyadır sizin üçün. Hansı ki, siz gündəlik olaraq biz elə bir adam təsəvvür edəmirəm ki, onun laptopu yoxdur. Yəni o informasiya şifrələndikdən sonra artıq sizə bir ekranda bir ekran çıxardır ki, məlumat verir ki, sizin məlumatlarınız şifrələnmişdir, məsəl üçün, və siz bu informasiyanı geri qaytarmaq istəyirsinizsə, siz bu qədər pul ödəməlisiniz. Yəni bu tərəzdə olan birda bir, bir informasiyanı geri qaytarılmasına bağlı bir motivasiyasını biz burada görə bilərik. Yəni qeyd etdim ki, burada əsas motivasiya maliyyə motivasiyasıdır, siyasi motivlər ola bilər, iqtisadi motivlər ola bilər və həm də bəq qeyd etdiyimiz kimi, informasiyanın şantaj məsələsi, məsələsi ola bilər ki, informasiya oğurlamışam, informasiyanı paylaşmasan mən sənin informasiyanı başqa bir yerdə paylaşacağam. Bu qədər ödəməsin fayllarını geri qaytaran və s. görə bilərik. Rüstəmə müəllim, az öncə siz maarifləndirmə məsələsinə toxundunuz. Maarifləndirmə mütləq şəkildə aparılmalıdır çünki sizin verliş başlayandan təbə qədər, məsəl üçün söylediniz o maraqlı və tutarlı faktlar var. Təbii ki, hər birimiz bu günləri belə deyək kiber təhlükəyənə müəyyən miqdarda da olsa yüzdə qala bilərik. Və bu risklərin aradan qaldırılması istiqamətində hansı maarifləndirmə tədbirləri həyata keçirilməlidir? Yəni insanlar nəyi bilməlidir? Mən e, sualınıza görə verirəm ki, bizi izləyən sadə vətəndaşlarımız artıq detallı olaraq bunu sadə dildə anlasınlar ki, məsəl üçün həmin maarifləndirmədən bəlkə də özləri üçün nələrəsə əks eləyə bilərlər və e, ən azından bir az o risklərin qarşısını almış ola bilərlər. Bəli. İnfər bu çibər risklərin qarşısını alınmasını texnoloji e, nailiyyətləri biz görə bilirik, amma texnologiyanın da həmişə arxasında dayanan insan vardır. Biz sistemdə hər hansı bir texniki boşluq çıxanda biz sistemləri yeniləyirik. Amma insanlara, insanlara da inandıb bu yeniləmələri biz verməliyik. İnsanlar ə onların informasiya daşıyıcılarının, onların informasiya sistemlərinin və onlara məxsus olan informasiyanın nə qədər dəyərli olmasını anlamalıdılar. Məsələn, misal gətirə bilərəm. Məsələn, biz elektron sistemə, elektron hökumət sisteminə hərəkəsin bir birədir çıxışı vardır və biz oradan e, elektron sistemdən müəyyən bir məlumatlarımızı əldə edirik. E, biz informasiyamızı hər hansı bir kağız daşıyıcıda və yaxud da ki, başqa bir şəxsə ötürməklə biz hansı kiber risklərimizi ə qarşılaşa bilərik. Biz bunun onun fərqinə varmalıyıq. Biz bilməliyik ki, bizim informasiyamız bizə məxsusdur və biz bu informasiyanı başqa şəxsə ötürə bilmərik. Və bunun fonunda istifadəçilər bu informasiyaya çox həssas davranmalı və informasiyanı heç halda başqa ikinci bir mənbəyə ötürməməlidir. kifayət qədər ə, ictimai zonada olan internetlərdən istifadədə diqqətli diqqətli olmalıdır. Sonra xüsusilə biz görürük ki, insanlar ə, internet klublara gedir, orada müəyyən bir şəxsi informasiyasını orada qoyur, silmədən gedir və yaxud da ki parolunu orada yaddaşda saxlayıb gedir görürük. Amma bu fərqinə varmalıdır ki, bu informasiya ona məxsusdur və onun olan informasiyanı həmin sistemə girişi eləyib, onun adında müəyyən sorğular elə etməyə olar. Bütün bunların fonunda müştəri daim maarifləndirilməlidir. Bunu biz bunu televiziyada görə bilərik, e, xüsusilə elektron sistemlərla bağlı biz görə bilərik ki, təşkilatlar e, maarifləndirirlər ki, insanlar özlərini informasiyanı kənaya yer ötürməsinlər. Xüsusilə bir kommersiya təşkilatlarının görə bilərik ki, onlar elektron e, kommersiya sistemlərinə daxil olar­kən məlumatlarını düzgün şəkildə istifadə etsinlər, güclü paroldan istifadə etsinlər, ad, soyad bu kimi e, anlayışlardan biraz qaçsınlar. Daha çox parollarında, şifrələrində sözlərdən çox cümlələrdə məsələn bəzəkdə istifadə etsinlər ki, xatırlaya da bilsinlər. Məsələn bəzən müştəriyə deyirsən ki, sən güclü bir parol istifadə elə. Müştəri o informasiyanı, istifadəçi informasiyanı e, istifadə edir. Am sonra onu unudur. Onlar daxil uzun bir şifrə qoyur, amma o, sonra yadda unutdur. Və məcburan təzədən yenə də deyir ki, mən bu mənsub çətindir oldu, mən daha bir asan bir şey qoyum. Yəni bu baxımdan biz istifadəçinin də rahatlığını düşünməliyik ki, bu baxımdan adamlar sözlər yox, cümlələr istifadə edirəm cümlələr ola fonunda yadında qala biləcək bir cümlə paroluna təyin edə bilər. Məsələn, bu baxımdan kiber maarifləndirmə, kiber təhlükəsizlikdə maarifləndirmə çox əhəmilidir. Çünki istənilən texnikanın, istənilən qurğunun arxasında dayanan insandır. İnsanın zəifliyi texnikanın nə qədər güclü olmasından aslı deyil. Yəni son qala, son istifadəçi şəxsdir. Hansı ki, məlumatın istifadəçisidir. Bu baxımdan istifadəçinin maarifləndirilməsi çox vacib. Rüstəməmlə biz dünyada baş verən kibertəhlükələrə toxunduq. Azərbaycanda mövcud durumu dəyərləndiririk. Amma istərdəm bir regional olaraq bu gün Azərbaycan və ətraf qonşularla müqayisədə e, mövcud durum nə yerdədir? Mən dəyərdim ki, ölkədə rəqəmsallaşmış xidmətləri biz görsək görə bilərik ki, o sistemlərdə əl çatanlıq deyərdim ki, yüksək səviyyədədir. Yəni biz hər hansı bir elektron xidmətdən istər Aynen. elektron dövlət xidmətləri olsun, istər kommersiya təşkilatlarının xidmətləri olsun. Və yaxud da biz son anlarda görürük ki, biz artıq e, onlayn e, elektron ticarətdə böyük bir artım görə bilərik. Məsələn, əvvəl gedib alırdıq, indi artıq biz sayta daxil oluruq və oradan alırıq, e, alırıq və bizə kuryer vasitəsilə o çatdırılma baş verir. Bütün bu bunların fonunda biz availability, dayanıqlığı görə bilirik. Yəni biz hər hansı bir elektron xidmətdən, dövlət elektron xidmətinə giriş etdikdə, biz o sistemi daim e, onlayn da görə bilir. Yəni istənilən biz o sistemdən istifadə edirik. Bu baxımdan dayanıqlığı çox yüksək səviyyədədir ölkədə. E, amma digər məsələlərə biz baxsaq ki, yəni risklər baxımından baxsaq risklər, necə? Risklər baxımından baxsaq deyə bilərik ki, e, istifadəçilərin maarifləndirilməsində nisbətən bir az zəiflik görə bilərik ki, istifadəçilər yenə də öz məlumatlarını ötürürlər bu fonda. Bu mühüm faktordur. Bəli, ümumi, yəni burada maarifləndirmə gedir, televiziyalarda, radiolarda, xüsusilə məlumatlar gedir, amma texnologiya olaraq ölkə səviyyəsində biz texnologiya olaraq e, müasir texnologiyanın istifadəsini şahid oluruq. Xüsusilə ha. biz bunu, yəni qeyd etdiyim kimi, rəqəmsallaşan təşdilatlarda biz görürük. Rəqəmsal rəqəmsallaşma təşdilatlar onun fərqindədir ki, bu rəqəmsal xidmətin arxasında böyük bir kiberrisk vardır. Yəni artıq o texnikanı alanda funksionallıqla bərabər onun təhlükəsizlik faktorları da alır. Məsələn bəzən biz saytlara giriş edirik, bəzən biz öz parolumuzu daxil edirik, arxa fonda bizim telefonumuza bir əlavə bir SMS gəlir, məsələn biz onu görə bilirik ki, bu qoruyucu mexanizm olaraq bu baş verir. Yəni bütün bunların fonunda biz ölkədə istər ev dövlət istər özəl qurumlarda hansı ki elektronlaşmaya, rəqəmsallaşmaya getdilər, onun arxasında bir kibertəhlükəsizliklə bağlı bir planı görürük, strategiyaları görürük və ölkədə onu da qeyd eləyim ki, kibertəhlükəsizliklə bağlı əvəl kadr çatışmazlığı böyük çətinliklər vardırsa Artıq bu ölkədə bu kadrla bağlı da universitetlərdə xüsusi ixtisaslar yaranmağa başladı. Əvvəl ancaq informasiya texnologiyaları ilə bağlı ixtisaslar var idisə, artıq Aha. informasiya təhlükəsizliyi ilə bağlı ixtisaslar yaranmağa başladı. Yəni gənc nəsil artıq o formada yetişməyə başladı və onlar nəticə etbara gələcəkdə hər hansı bir təşkilatın artıq bir administratorları olurlar və sistemlərin bir belə deyək də idarəçiləri olurlar. Bu baxımdan onlar o sistemləri sazlayarkən və ya hətta ki öz arələrində onlara ənəm də bir ailənin üzvüdülər. Öz aralarında o məlumatları paylaşırlar ki, informasiya necə istifadə etmək olar, parollarımızı necə qorumaq olar, harda sistemə giriş etmək olar, harda etməmək olar vəsait bu baxımdan ölkədə biz öz regionumuz səviyyəsində biz baxsaq deyə bilərik ki, ölkədə kibertəhlükəsizliklə bağlı vəziyyət qənayət bəxşdir ümumiləşdirib deyə bilərik. Xüsusilə biz bunu э elektronlaşmanı hədəf qoyan təşkilatlarda istər dövlət, istər özəl qurumlarda mən bunu yüksək qiymətləndirərdim ki, həm kadr ehtiyatı baxımından, həm də texnologiya baxımından bu yüksək səviyyədədir və informasiya təhlükəsizliyi ilə bağlı da biz şirkətlərin də artımını biz görə bilirik ki, əvvəl-əsasən ancaq informasiya texnologiyaları ilə bağlı ən azı bir xidmət göstərən təşkilatlar var idisə, biz onu kənardan alırdıqsa, amma ölkədə də biz bunu görə bilirik ki, artıq informasiya təhlükəsizliyi ilə bağlı yeni şirkətlər yaranmağa başlayır və hətta biz təşkilatlarda görürük ki, təşkilatlarda yeni bir departamentlər yaranır. Məsələn, əvvəl kibertəhlükəsizlik bir şöbə idisə və ya o da kiçik bir qrup idisə, artıq departament. Artıq departament halında gəlməyə başladı. Artıq bəzi təşkilatlarda biz bunu C level səviyyəsində görə bilirik ki, daha çox direktorat departament səviyyəsindən də yuxarı səviyyədə, başdirektorluq səviyyəsində görə bilirik ki, kibertəhlükəsizliklə bağlı bir təşkilatı vahid yaranır. Artıq orada istifadəçinin sayı artır və sair. Yəni mən bu baxımdan ölkədəki kiber təhlükəsizliyin yüksək qiymətləndirirəm. E, təbii ki, bütün bunların fonunda da nəticə qənarət e, baş olanda, müsbət olanda e, risklərin qarşısının alınması istiqamətində də mühüm addımlar atmış oluruq. Mən sizə təşəkkür edirəm. Studiyamıza qonaq oldunuz və e, çox maraqlı faktlar əsasında e, vətəndaşlarımızın necə risklərdən qorunmasını eyni zamanda bu istiqamətdə ölkəmizdəki mövcud durumu e, bizə izah etdiniz. Minnətdaram. Bir daha sizə təşəkkürümü bildirirəm. Mən də sizə təşəkkürümü bildirirəm. Hörmətli tamaşaçılar, qeydli ki real kiberdə biz rəqəmsal mühitdə kiber riskləri müzakirə edirik. Qonağım isə ekspert Rüstəm Rüstəmlidir. Bizdən hələlik bu qədər. Sizə realı izləməyə davam eləyin.